Bir əsrdən çoxdur ki, onun həyat və yaradıcılığı araşdırılır və öyrənilir. Bu, sonsuz ehtiram və sevgi hissi Hüseyin Cavid sənətinin ölməzliyinin göstəricisidir. Lirik fəlsəfi düşüncələri ilə Azərbaycan ədəbiyyatında çıraq olmağı bacaran ədibin dünyaya gəlməsindən 142 il ötür. Bu münasibətlə, Hədəf İstim Liseyinin şagirdləri Cavid yaradıcılığına müraciət etdilər. Olur qonşu, yaxın, uzaq, hər kəslə həmdərd olur, qırım gönülləri, yapın. Hüseyin Cavid Azərbaycan ədəbiyyatında elə bir özünə məxsus yer tutan qüdrətli sənətkarımızdır. Mənim könlümdən keçirdi ki, Hüseyin Cavidin xatirəsini yaşatmaq üçün, Hüseyin Cavidi almaq üçün kiçik də olsa gücümüz çatan bir tədbir ərsəyə gətirək. Biz müəllimlər, rəhbərlik, hətta bizim bala bilgələrlə bərabər birazdan görəcəyini çox möhtəşəm bir tədbir ərsəyə gətirmişik. Tədbirdə Hüseyin Cavid sənətinin ölməzliyini əks etdirən video çarx nümayiş olundu. Böyük məsuliyyət və həyəcan hissi ilə hazırlaşan şagirdlər Cavid Əfəndinin şeirlərini səsləndirdilər. Daha sonra Sumqayıt Dövlət Teatrının gənc rejissor və aktyorlarının hazırladığı tamaşa nümayiş olundu. Sus Orxan, sus! Yetər Orxan, yetər! Bu tamaşaya hazırlaşdığımız müddətdə həqiqətən çox xoş hisslər keçirtmişik. Müəllimlərimizlə, sinif yoldaşlarımla bərabər həm yorucu, həm də çox əyləncəli, həm də çox bizim üçün maraqlı keçdi. Biz də əlimizdən gəldiyincə onun belə deyək, əsərlərini canlandırırıq, onun əsərlərini davam elətdiririk. Mən çox şadam ki, Hüseyin Cavidin belə böyük bir, belə gözəl bir əsərində oynayıram. Balacaların Hüseyin Cavidin İblis əsərinə böyük məsuliyyətlə yanaşması maraq və alqışlarla qarşılandı. Xanım Paşazadə, Fərid Ələkbərli, Xavər Zahirova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.